Bismillah ve elhamdülillah ve salatu ve selamu ala Resulillah. Amma ba'd. Cahiliye əməllərindən, cahiliye məsələlərindən 6-cı məsələ onların dəlilə baxmadan əvvəlkilərin üzərində olduğu şeyi dəlil gətirmələridir. Və deməli, cahiliye əhli əvvəlkilərdən dəlil gətirirdilər. Qədimlərdən, dədə-babadan, dədə-babanı dəlil gətirirdilər. Allah subhanahu wa ta'ala deyir ki, necə ki onlar deyirlər ki, və Firon deyir ki, qalə fəmə bəlul qurunil ulə. Taha surəsinin 51-ci ayəsində deyir ki, bəs əvvəlki nəsillərin halı necədir? Və Allah subhanahu wa ta'ala buyurur ki, onlar deyirlər ki, mə səmi'nə bihədə fi əbəinəl əvvəlin. Müminin surəsinin 24-cü ayəsi. Deyirlər ki, Nuh aleyhisselam onları dəvət edəndə, biz bunu ulu babalarımızdan, yəni keçmiş ümmətlərdən eşitməmişik. Şeyx Hafizahullah şərhdə buyurur ki, yəni peyğəmbərlər onlara haqq ilə gəldikdə onlar dədə-babadan dəlil gətirirlər. Musa aleyhisselam Fironu dəvət eləyəndə imana, Firon da əvvəlki nəsillərin üzərində olduğu şeyi dəlil gətirdi, dedi ki, qalə fəmə bəru qurunil ulə. Dedi ki, bəs əvvəlki nəsillərin halı necədir? Və Firon istəyirdi ki, əvvəlki nəsillərin halı ilə hansı ki küfürdə onu keçib, onları dəlil gətirsin. Və bu da batil bir dəlildir, batil bir hüccətdir. Cahiliyyə hüccətidir. Necə ki, biz deyəndə ki, şirkdir, olmaz. Pirlərə getmək olmaz, qəbirlərdən istəmək olmaz, qəbirlərə qurban deyir ki, dədə-babadan belə görmüşük. Dədə-baba belə edib də. Deyəndə ki, hüzur olmaz, 7-40 il, qarabarımda dədə-babadan belə görmüş. Dədə-baba neynirlər? Dədə-babadan əvvəlki qövrlərdən dəlil gətirirlər. Bu da nədir? Bu da cahiliyyə hüccətidir. Cahiliyyə əməllərindəndir. Nedir ki, Nuh aleyhisselam Allah'a dəvət edəndə dedilər ki, Mə həzə illə bəşərun mislukum, yuridu ən yətəfəzzələ aleykum, və ləv şəə Allahu ləənzələ mələikətən mə səmi'nə bihəzə fi əbəinəl əvvəlin. Müminin suresinin 23-cü ayəsi. Nuh qövmünün kafir başçıları dedilər, bu sizin kimi yalnız adi bir insandır. Sizə böyüklük etmək istəyir. Əgər Allah istəsəydi, mələklər göndərərdi. Biz bunu, yəni Nuhun tohid, təbliğ etdiyi tohidi, Nuhun aleyhissalamın təbliğ etdiyi dini ulu babalarımızdan, keçmiş ümmətlərdən işitməmişik. Nuh peyğəmbərin dəvətinə atalarının üzərində olduğu şeylə qarşıladılar və hüccət gətirdilər ki, bu haqdır. Və Nuh əleyhissalamın gətirdiyi şey batil olmasını bununla dedilər. Çünki onun gətirdiyi tohid atalarının üzərində olduğu şeyin əksi idi. Eləcə də Qureyş kafirləri deyirlər ki, Mə səmi'nə bihəzə fi millətil əxirə, in həzə illə ixtilaq. Dedilər ki, biz bunu, yəni Məhəmmədin dediklərini sonuncu dində də eşitməmişik. Sonuncu dəfə atalarımız nəyin üzərində idisə, yəni Peyğəmbər sallallahu aleyhi və sələmin gətirdiyi şeyi sonuncu dində, yəni atalarımızın və babalarımızın dinində eşitməmişik. İn həzə illə ixtilaq, bu ancaq bir uydurmadır, yalandır. Onlar Peyğəmbər sallallahu aleyhi və sələmin gətirdiyi şeyi niyə görə yalan olduğunu dedilər, niyə görə bunun yalan olmaqla vəsf etdilər? Çünki onların atalarının üzərində olduğu şeyə müxalif idi və o da atalarının sonuncu dini nə idi üzərində olduqları şey? Bütləri ibadət etmək. Öz ataları İbrahim və İsmailin dininə qayıtmadılar. Ataları axır zamanda nəyin üzərində idisə ona qayıtdılar.
Onlar onların atalarıdır, babalarıdır Məkkədə Qureyş kafirlərindən. Və bu da kafirlərin yoludur, kafirlərin sünnəsidir, cahiliyyə sünnəsidir, cahiliyyə əməllərindən, cahiliyyə dəlillərindəndir ki, əvvəlki ümmətlərdən dəlil gətirmək. Və aqil insana da vacibdir ki, Peyğəmbərlərin gətirdiyinə baxsın və onunla, Peyğəmbərin gətirdiyi şeylə atalarının üzərində olduğu şeyi tutuşdursun, hətta ona haqq batildən aydın olsun, amma özü özünə birinci qapını bağlamaq və demək ki, biz bunu qəbul eləmirik, çünki dədə-babaya ziddir, adət-ənəmizə ziddir, ona müxalif olan şeyi qəbul eləmirik və bu aqil insanların əməli deyil, heç bu necə olsun ki, özlərinə qurtulmaq istəyənlərin əməli olsun. Və hal-hazırda da Şeyx Hafizullah buyurur ki, yəni, qəbirə ibadət edənlər, qəbir pərəstlər də belədir. Onlara qəbirə ibadət etmək qadağan edəndə deyirlər ki, filan ölkə bunun üzərindədir. Filan cəmaat bu eləyir. Filan cəmaat eləyir, də bu. Filan ölkədir, dədə-babadan görmüşüm. Və keçmiş nəsil bu eləyib. Sən nə demək istəyirsən? Sən demək istəyirsən ki, biz dədə-babamız azıb, dədə-babamız düz eləməyib, dədə-babamız şirk eləyib. Və eləcə də məsələn, Peyğəmbər sallallahu əleyhi və səlləmə deyən rajiniyə kesirdənlər, məvlu kesirdənlər, ad günü kesirdənlər. Onlara qadağan eləyəndə ki, eləməyin, bu bidətdir. Deyirlər ki, bizdən qabaq da eləyiblər də, filan ölkədə də eləyirlər, filan yerdə də eləyirlər, bizdən qabaq da eləyirlər. Batil olması ilə yanaşı nə eləyirlər, eləyirlər. Və bu, əslində, cahiliyyə əhlinin dəlilidir. Cahiliyyə əhlinin hüccətidir. İnsanların üzərində olduğu şeydə ibrət yoxdur. İbrət peyğəmbərlərin, Peyğəmbər sallallahu əleyhi və səlləmin gətirdiyi şeydədir. Çünki insanlar xata da eləyə bilər, düz də eləyə bilər. Lakin Peyğəmbər sallallahu əleyhi və səlləmin gətirdiyi şey qəti olaraq doğrudur. Və vacib də bizə nədir? Yalnız Peyğəmbər sallallahu əleyhi və səlləmin gətirdiyi şəriətə tabe olaq və Peyğəmbər Allah subhanahu təala bizi nə atalarımıza, nə də babalarımıza həvalə eləməyib. Əgər ataların, babaların üzərində olduğu şey kifayət olsaydı, o zaman bizim peyğəmbərlərə ehtiyacımız olmazdı. Və sufilər də belədir. Şeyx Hafizullah buyurur ki, deyirlər ki, bizim hallarımız peyğəmbərə tabi olmaqdan bizə kifayətdir, bəs eləyir. Ehtiyac yoxdur peyğəmbərə tabi olmaq. Bizim hallarımız var, xüsusilər, sufilər deyirlər, xüsusi hallarımız var. Biz özümüz Allahla birbaşa əlaqə yaradırıq və Allahdan birbaşa alırıq, götürürük. Əhl-i sünnə isə dinlərini ölülərdən götürürlər, belə deyirlər. Yəni, ölülərdən götürürlər də məqsəd hədisin isnadında olan kişiləri qəsd edirlər. Bizə gəldikdə isə biz dinimizi həmişə diri olan heç vaxt ölməyəndən götürürük və deyirlər ki, peyğəmbərlərə yalnız sıravi insanların ehtiyacı var, amma xüsusi insanların isə peyğəmbərlərə ehtiyacı yoxdur, çünki onlar özləri birbaşa Allahla əlaqə yaradırlar və özləri bilirlər, peyğəmbərlərə ehtiyacları yoxdur. Və şeytan da onlara belə deyir və deyir ki, təriqət sahiblərinin peyğəmbərlərə ehtiyacı yoxdur, çünki onlar Allahdan birbaşa heç bir vasitəsiz götürürlər və bu cahiliyyə dinidir. Və eləcə də kim ki bu şeylərlə dəlil gətirir, o insan bu məsələdə cahiliyyə əhlinə tabi olub. Allah subhanahu wa ta'ala istəyirəm ki, bizə eşidib faydalanlardan etsin. Allah subhanahu wa ta'ala bizə peyğəmbərlərə tabi olan qullarından etsin. Subhanakallahumma wa bihamdik. Əşhədu an la ilaha illa əntə. Əstəğfiruka və etubu ilayk.